Ayten müəllimlə davam edirdi, Bəli, səhv etməmişəm. Ayten müəllim, dərs prosesində niyə uşaqlara sual-cavab edirsiniz? Sual-cavab etməkdə məqsədiniz nədir? Sual-cavabın nə kimi faydası var? Ayten müəllim, eşidirsiniz bizləri? buradadır. Bəli. Müəllimə deyilsə Xuraman müəllimə. Aha, Xuraman müəllimə idi. Üzr Tamam mənim. istəyirəm. Ayten mənim danışır. Tamam mənim. Aha. Tamam mənim. Gözləyib o buradadır. Lətafət müəllimə hər zamanki kimi diqqət edir. Tamam mənim buradadır. İni Lətafət müəllimə davam edək bəlkə. Davam edin Aha, herhalde. Xuraman müəllimə gəldi. Xuraman müəllimə gəldi. Xuraman müəllimə buradayı. Bəli. Aha, Xuraman müəllimə, dərs prosesində niyə uşaqları sorğu-sual edirsiniz? Sual-cavabın nə məqsədi var? Nə əhəmiyyəti var? Sual-cavab uşaqlarda refleksiya yaradır, öyrənməni möhkəmləndirir, uşaqları fəallaşdırır, Bəli, motivasiya edir sonra. uşaqları mövzu ilə bağlı münasibət bildirməyi bacarırlar, fikirlərini ifadə eləyə bilirlər. Bəli, tamamilə doğrudur. Bəs müəllimə, müzakirə prosesinin uşaqlar üçün nə faydası var? Müzakirə zamanı uşaqlar bir-birlərindən daha çox öyrənir. Daha sonra. Müxtəlif fikirlər səsləndirilir və müzakirə zamanı kimin səhv, kimin düz dediyi o qədər önəmli, mən belə başa düşürəm ki, önəmli deyil. Daha önəmlisi odur ki, yəni uşaqların hamısı bu prosesə qoşulur. Hamı iştirak eləməyə çalışır. Uşaqlarda bir fəallıq olur. Bu Yəni yaxşı. əməkdaşlığı, ünsiyyəti artırır. Bəli, dinləməni də həmçinin inkişaf etdirir. Doğrudur, qarşılıqlı hörmətə də əsaslanır. Bəs müəllimə, Vygotskiyin nəzəriyyəsinə əsasən yaxın inkişafla skaffoldingin fərqi nədir? Yaxın inkişafla scaffolding. Uşağın bacara bildiği bir işle bacara bilmediği bir işin, bir prosesin arasında olan bir zonadır. Orada Aa, o yaxın inkişaf zonasıydı. Scaffolding idi. Ha, ve o scaffolding nedir? körpü rolünü oynuyor. Aha, O iki bəli. zona arasında körpü rolünü oynuyor. O uşaq üçün çətin gələn o mərhələni keçmək üçün ona bir köməklik edir, bir yol göstərir deyim, körpü rolunu oynayır da belə deyim. Aha. Sadə dildə deyim sizə, Rama müəllimə. Yaxın Bəli. inkişaf zonası, adına baxın zona. Bu yerdir, məsafədir, getdiyi yoldur, dövrdür. Ama scaffolding artıq nə dövr deyil, nə zaman deyil, nə məsafə deyil. O artıq şəxs faktorudur. Biri yer faktoru, zaman faktoru idisə, yaxın inkişaf. Ama scaffolding yer zaman deyil, artıq şəxs faktorudur. Yəni, yaxın inkişaf zonası uşağın keçdiyi yoldur. Məsafədir, dövrdür, ildir, aydır. Ama scaffolding isə onu öyrədəndir, şəxsdir. Yəni müəllimdir, anasıdır, atasıdır, özündən yaxşı bilən sinif yoldaşıdır, yaxud ondan böyük olan bacısıdır, qardaşıdır, daha təcrübəli biridir. Baxın, şəxs faktorudur. Deməli, scaffolding öyrədəndir, yaxın inkişaf zonası isə keçdiyi yoldur, məsafədir, zamandır, dövrdür. Bunların bir-birindən fərqi budur. Çox vaxt müəllimlər elə düşünür ki, yaxın inkişafla scaffolding eyni şeydir. Amma fərqlidir. Yaxın inkişaf keçdiyi zamandır. Amma scaffolding onu öyrədən şəxsdir. Daha təcrübəli biridir. Bəs dərs zamanı siz hansı scaffolding metodlarından istifadə edirsiniz? Hansı metodlardan istifadə edirəm? Aha, bəli. Çətinlik çəkən uşaqlara hansısa bir tapşırığı yerinə yetirərkən ya sual verəndə çətinlik çəkirsə, birbaşa sualın cavablandırmıram.
Ancaq o suala yaxın olan, o sualı biraz o sualı cevaplandırmaya yol açan kömekçi suallarla yönlendiririm. Ve Bəli, cevabı olabilir. çalışıram ki şagirddən alım. Bəli, bəs başka hansı scaffolding metodlarını istifadə edirsiniz öyrətmə zamanı? Aha, bilim misal üçün Anlamasını çalışıyorum ki o həll eləyəcək problemi, sualı, tapşırığı anlatmaya çalışıyorum. Aha, bu ayrı, bəli, çətinlik çəkən məqamlarda köməklik edirik, yol göstərir. Amma dərs öyrədən zaman etdiyimiz scaffoldinglər, misal üçün, yeni dərslə köhnə dərsi əlaqələndirmək. Yeni dərslə köhnə dərsin əlaqələndirilməsi elə bir scaffoldingdir, istiqamətdir, yöndür. Elə dərsin məqsədini açıqlamaq belə. Uşaqlara dərsin məqsədini ki deyirik, təlim nəticəsini, bu günə nə təlim nəticəsi çıxartmışıq, nə məqsəd çıxartmışıq. Bu artıq belə scaffoldingdir. Yəni artıq uşaqlar bildilər ki, bu gün hansı səbəbdən dolayı qiymətləndirəcək, müəllim onları qiymətləndirəcək. Və istiqamətlərini artıq o yöndə götürürlər. O yönə daha çox üstünlük verirlər. Bu belə scaffoldingdir. Daha sonra, misal üçün, çalışma vermişəm, hər hansısa bir mövzu keçmişəm. Mövzunu keçən kimi onlara hər hansısa bir çalışmanı vermirəm. Əvvəlcə bir nümunə göstərirəm. Özüm sadə bir nümunələrlə izahlar verirəm. Daha sonra verdiyim nümunələrdən sonra onlara hər hansısa bir çalışmalar, tapşırıqlar həll etmələrini tapşırıram. Məsələn, trigonometriya mövzusunu keçeyim, qaydanı deyim. Amma ondan bir nümunə göstərməyim, misal göstərməyim. Uşaq trigonometriyanı həll edə bilər? Yox, əlbəttə ki. Əvvəl bir nümunə göstərməliyəm ki, uşağa asan, istiqamət verəcək bir şey. Sonra ona uyğun bir çalışma həll edə bilsin. Amma Piaget belə deyildi. Piaget heç bir nümunə vermirdi. Piaget deyirdi ki, icazə verin uşaq özü axtarıb tapsın, özü kəşf etsin. Amma scaffolding metodu deyir ki, xeyr, ona nümunə ver. O, sənin nümunənə baxa-baxa öyrənsin. Bu zaman deyirdi, öyrənmə daha yaxşı olur. Bu siyahını artıra da bilərsiniz öz istəyinizə əsasən. Çoxlu scaffolding metodları var. Scaffolding nəzəriyyəsində, Levi-Gotskin nəzəriyyəsində dərsin sonunda bir neçə scaffolding metodları var idi. Onlara nəzər yetirərsiniz mütləq. Məsələn, çətin bir mətindir misal üçün. Mətində uşaqlara yad olan kəlmələr var. Siz o yad kəlmələrin birbaşa tərcüməsini, mənasını uşaqlara söyləyirsiniz, yoxsa nə edirsiniz? Yox, çalışaram ki onlara yaxın mənalı sözlər Bəli, verirəm. sinonim, antonim vererek uşağın özünə tapdırma. Tamamilə Özlə. doğrudur, tamam müəllimə. Baxın, bu da o scaffoldingdir. Bunlardan bir neçəsini sadalaya bilərsiniz. Belə, Xurama müəllimə, yaxşı idi cavablarımız. Scaffolding metodlarına sonda bir kitabda verilən nümunələrdən səhv etmirəmsə 5 ya 6 metod olmalıdır. Onlara da nəzər yetirərsiniz. Özünüz də özünüzdən bir metodlar qeyd edə bilərsiniz. Bilə, Xuraman müəllimə, çox sağ olun. Tamam, siz de sağ olun. Ben Sağ olun. Aha, Xuraman müəllim. Davam edelim lətafət mənə. Nəbiyə və lətafət. Devam edək biz. Xuraman müəllim, digər danışmayan müəllimlərdən kimisə adını çəkmişdi. Müəllim keçən dəfə danışmamışdı. Ona görə dedim. Elə bil ki, keçən dəfə aynı Ayşə danışmamışdı. müəllimlə devam edək. Allahyarova Ayşə. Mən qalmışdım, aynen. Aha, Lətafət müəlliməmiz qalıb. Lətafət Ha, müəllimə, ben devam edin o mikrofonu zaman. koymuşam Saşik. Bəli, Lətafət müəllimə. Aha. Bayaq dedim elə, hə, o qalıbdır. Aynura müəllimə danışdı. Yox, Aynura müəllimə qalıb bir də. Lətafət Aynura qalıb. Sonra da digər müəllimlərlə davam edəyəm. Bəli, Aha. Lətafət müəllimə də sıra. Aha, Lətafət müəllimə, uşaqlarda açıq düşüncə tərzini formalaşdırmaq üçün nə edirsiniz? Sıx düşünce tərzini formalaşdırmaq üçün onları çalışıram ki sağlam psixoloji mühitdə olsun ki onlar nə müəllimdən qorxmasınlar, öz sözlərini deyə bilsinlər. Yəni onlara şərait yaradaram ki açıq düşüncə tərzi inkişaf edilsin. Kapalı olmasın da belə. Sonra Sorunu sualı biz suallar cavab vermək verə deyil. bilərik. Aha, səsləndirəcəm müəllimlər. Səbirli olaq, hər birinizə səsləndirəcəm.
Açık suallar vermeyene ne bileyim bilmem. Sonra. Lesaf etmem ben. Siz bile seslendirdiniz. Diğer müəllimlere de yönlendireceğim bu sualı. Daha sonra lesaf etmem böyle bir sual verir. Sinifte avadanlık olmasa, yani maddi texniki bazı çok zayıf olsa, dersi necə keçersiniz? Onda bu da sağlam tərzi mühit pozulur da yani. Maddi texniki baza yoksa. Mesela kompüter yoksa ben kompüterden uşaqlara necə ders kesebilirim ki mesela. Veyahut da kitabxana yok var ama kitabxanada bize lazım olan kitaplar yoksa yani olmur Aha, ya o yani. zaman ders keçmirik, ləsaf etməlimə. Mat texniki bazı zayıf Geçir olanda ya. ders keçirik. Aha. Ama zayıf olur da geçir. Necə keçir? Özü, qeyd edə bilərsiniz ki, burada dəstəkləyici mühit pozulub. Ha, Amma dəstəkləyici desteğleyici mühit bulurum. pozulsa da, biz yenə də dersimizi keçiririk. Misal üçün, uşaqlarda maraq oyatmaq üçün özüm foto şəkilləri Kitaplardan gətirə bilərəm. Nasıl kompüter yoxdur? Kompüterdən şəkil slayt ekranlara gətirə bilmirəm. Hər hansısa bir foto şəkillər çıxardıb gətirə bilərəm. Və yaxud rəndə mövzusudur. Evimdə rəndə var. Rəndəni götürüb gələ bilərəm. Və yaxud çaydan mövzusudur. Çaydanı götürüb qaynama prosesini göstərmək için gətirib uşaqlara göstərə bilərəm. Hər hansısa bir əlimdə olan Gazımız vəsaitlərdən bəli. Elə kitabın özü belə motivasiya olmasın. mənbəyidir, dərsliklər. Dərsliklərdə misal üçün şairlərin ən azından şəkilləri olur, hökmdarların şəkilləri olur. Şəkillərini göstərib onlarda motivasiya yaratmaq olar. Şəkilli əl-əlvan bir şeylərə baxanda uşaqlarda motivasiya yaranır. Bəli, və yaxud həyat mühitində, həyatda, təmiz havada dərs keçə bilərəm. Bu da ola bilər. Məsələn, hava şəraiti yaxşıdırsa, əlverişlidirsə, misal üçün təbiətlə bağlı dərsimiz var. Misal üçün hər hansı bitkini əkmək, becərmək və yaxud nəsə ağaclara qulluq, belə bir şeylər ola bilər. Ağacın yaşını müəyyən etmək və yaxud da nəsə sairə. Belə anlarda bəli, təbiətin qoynunda da, məktəbin həyətində də dərs keçə bilərik. Yəni, istənilən bir şeylə uşaqlarda motivasiya yaratmaq olar. Yəni, maddi texniki baza yoxdur deyə, zəifdir, mən uşaqlara dərs keçmirəm, əlbəttə ki, keçəcəm. Doğrudur, dəstəkləyici mühit zəifdir, amma əlbəttə ki, hər vəziyyətdə biz dərs keçməyi bacarmalıyıq. Bəs dərs zamanı dərs izah edirsiniz. Dərs izah edərkən şagird dayanmadan sizə suallar yönləndirir. Nə reaksiya verərsiniz? Diyelim ki gözlüğün dersini izah edeyim, sizin sualınızı cevaplandırabilirim. Yani Bəli. dersi Şagirdlərin tamamlarım. sualları doğrudur. Cavablanmalıdır, cavabsız qalmamalıdır. Bəli, amma Evet. dərsin sırf özü ilə bağlı suallar verirsə, bəli, verə bilər. Sırf dərsin özü ilə bağlıdırsa, müzakirə apara bilərsiz. Əksinə, bu scaffolding cəhətdən çox yaxşıdır. Amma yox, dərsdən kənar suallar verirsə, kənar mövzulardan, bəli, şagirdə qeyd edə bilərik ki, dərsimizdən kənar mövzu olduğu üçün dərsi izah etdikdən sonra bunun izahını verəcəm. Tural müəllim, buradasınız. Zəhmət olmasa siz davam edin. Bəli, buradayım. Buradayım. Aha, deməli, digər müəllimlərlə də davam edək istəyirsiniz. Müsalə müəllimə var, o danışmayıbdır. Ondan soruşaq bir neçə sual. Aha, bayaq yazıb ki, Müsalə müəllimə soruşmayıb, danışmayıb daha doğrusu. Danışa bilirsiniz Müsalə müəllimə. Ümumi Bəli, müəllim. olsun, Lətafət müəllimin cavabları tam yaxşıydı, düzgün vurguladı. Siz Müsalə müəllimə yenisiniz. Birinci özünüzü təqdim edə bilərsiniz. Danışmamışsın deyə kim deyəsən, yoxsa yox. İlk Yox, dəfədir. ilk dəfədən qoşulmuşam, ancaq heç Efendim? müsahibə olunmadım. Ha, danışmadınız. Bəli, ancaq dinləyirdiniz. İkinci özünüzü təqdim edə bilərsiniz. Zəhmət olmasın. Bəli, eləyərəm. Buyurun. Salamlayıram hər birinizi. Xoş geldiniz. Mən İbrahim Xəlilov Salih Şahid qızı 1979-cu ildə iyul ayının 4-də Şəki şəhərində anadan olmuşam. 1986-cı ildə birinci sinifə daxil olmuşam. 1996-cı ildə Şəki şəhər fizika, riyaziyyat və humanitar profili liseyin 11-ci sinifini bitirmiş. Həmin ildə Azərbaycan Dövlət Pedaqoji Universitetinə daxil olmuşam. Biraz heyecanlıyım. Ha. Erzurum 2000-ci ildə həmin
universiteti bitirmişəm və həmin ildən də pedaqoji fəaliyyətə başlamışam. Artıq 23 ildir ki, müəllim işləyirəm və öz peşəmi sevə-sevə davam elətdirirəm. İşlədiyim müddətdə vicdanlı, vətənpərvər və demokratik müəllim olmağa çalışmışam. Yeni təlim metodlarına yiyələnmişəm və onlara əməl etməyə çalışıram. Hal-hazırda da kurikulum təlimlərində iştirak eləmişəm. Birinci dərəcəli sertifikatla tətif olunmuşam, yəni layiq görülmüşəm. Şagirdlərimin çox gözəl nailiyyətləri var. Yəni dərs dediyim siniflərdə 650-dən yuxarı bal toplayan şagirdlərim var. Ondan sonra inşa müsabiqəsində yer tutan şagirdlərim var. Həm onlar, həm mən özüm tətif olunmuşam. Məktəb rəhbərliyi və əvvəl təhsil şöbəsi idi, indi artıq regionlaşdırılıb. Təhsil şöbəsi tərəfindən, həm də məktəb rəhbərliyi tərəfindən təşəkkürnamələrə, tətifnamələrə layiq görülmüşəm. 2019-cu ildə Nəsiminin yubiley ilə bağlı möhtəşəm tədbir keçirmişəm məktəb daxilində və bu tədbirdə yəni Maarifdən də iştirak edənlər olmuşdu və təşəkkürnamə almışam bundan bağlı da. Hal-hazırda da şagirdlərimin vətənpərvər yetişməsi üçün çalışıram. Həm təhsil tərəfdən, həm mənəvi tərəfdən onların güclü yetişməsinə, yəni gələcək nəsil formalaşdırmaq üçün, yüksək səviyyəli şagirdlər yetişdirmək üçün əlimdən gələni eləyirəm. Sevə-sevə də peşəmi davam elətdirirəm. Diaqnostik qiymətləndirmədə 51 bal toplamışam, sertifikatlaşmada təəssüf ki, 49 bal toplamışam. Biraz ruh düşkünlüyüm oldu, amma yenə də mübarizəmi davam elətdirəcəm. Yəni, mən bununla yenilməyəcəm. Yüksək bal özümdən gözləyirdim. Yəni, belə alındı. Bu qədər. Sadəm Əlimə səsində bir də əlavə cümlələr yaxşı idi. Yox, əlavə bir sözlər çox işlətdi məsələn. Onları deməsə yaxşı olar. İndi inşallah gələndə yaxşı olar. Yəni, məsələn, dedi, 49 bala itiraz elədi. Yəni, o elə deməsin. Yəni, o yəni, bal, özümü heç vaxt özümü balınızı yaxşı olar. Yəni, siz orada 51 bala görə deyirsiniz, o maaş artımına görə. Yəni, 49-50 yığan o qədər nazı. Yox, heç yox, maaşı fikirləşməmişdim. Yəni, hə. Öz məqsədim var idi ki, yəni, ən orada, azı hə. 55 bal yığmalı idim. Yəni, buna inanırdım, gücüm qüvvəmə inanırdım deyə. Bəli. 49 balda, yəni, o da mənə biraz təsir göstərmişdi. Həyəcan çox idi, həddindən artıq çox idi. İnşallah gələcəkdə daha yaxşı. Amma, Rüsalə müəllimə, uğurlarınız yaxşıdır, təqdirə layiqdir, gözəl uğurlarınız var. İnşallah bundan da daha yaxşı olsun. Bəli, yaxşı uğurlar var. Çox sağ olun. Bunların hamısını vurguladınız. Aha, bunların hamısını vurguladınız. Bəs üstünlükləriniz nədən ibarətdir? Onları sadalaya bilərsiniz. Yəni, məktəb nə üçün sizi seçdiniz? Lider olmağı xoşlayıram. Yəni, liderlik bacarığım var, idarə etmə bacarığım var. Yəni, sinif rəhbərliyi götürmüşəm. 2000-ci ildən işə başlasam da, yəni peşə fəaliyyətinə başlasam da, 2007-ci ildən sinif rəhbərliyim var. Heç bir şikayət olmayıb, yəni valideynlərlə çox düzgün ünsiyyət qurmağı bacarım. Yəni, özümü tərif kimi demirəm, heç bir şikayətim olmayıb. Nə məktəb rəhbərliyi tərəfindən, nə valideynlər tərəfindən. İlk öncədən, yəni dərs ili başlamamışdan əvvəl valideyn iclası keçirib özümü olduğum kimi təqdim eləyirəm deyə valideynlər də bu cür qəbul eləyir və axıra kimi də yəni nətər deyim, sözümüz üst-üstə düşür. Əməl eləyirlər tapşırıqlarıma, həm də şagirdlərimi də. Aha, gözəl, Salə müəllimə. Salə müəllimə, Howard Gardner görə intellektin, zəkan neçə növü var? İntellektin növləri, deməli, ani yadımdan çıxdı, bilin desəz. Yəni, hatırladıqlarınızı sayın, məsələn, verbal lingvistik. Hə, verbal lingvistikdir, bu danışaraq, oxuyaraq öyrənmədir. Ən çox bunlar, yəni, belə bizim kimi filoloqlardır, deyək ki, sözü çox sevirlər, sözlə işləməni çox sevirlər. Bəli, məntiqi riyaziyyələr var ki, riyazi intellekt var ki, bunlar, bunlarda daha çox məntiq var əslində. Məntiqi riyazilərdə məntiq daha güclü olur. Onlar alqoritmləri çox sevirlər, yəni ardıcıl işləməyi, ardıcıllığı çox sevirlər. Ondan sonra dəqiqliyi çox sevirlər. Ondan sonra kinestetik var, bədən kinestetik. Bunlar toxunaraq öyrənməyi sevirlər, hərəkəti daha çox sevirlər. Yəni, hərəkətli oyunlarla öyrənməyi, toxunaraq öyrənməyi çox sevirlər. Naturalistlər var, onlar təbiətlə bağlı
öyrənməyi çox sevirlər. Yəni təbiətə daha çox bağlıdırlar. Sonra hansı qaldı? Məkan vizuallar. Məkan vizual görərək. Onlar görərək öyrənirlər. Yəni gözlə baxıb, oxuyaraq öyrənirlər. Gözlə gördüklərini daha yaxşı yada saxlamağı sevirlər. Rəngləri sevirlər. Rənglərlə bağlı olan bir şeyləri öyrənirlər. Aha, sonra musiqi ritim, Musiqi şəxslər ritmikdə, ha. arası rəftarlı. Musiqi ritmikdə bunlar musiqili öyrənməyi sevirlər. Yəni ritmlə. Adətən məsələn uşaqlarda, yəni mən bu Nəsiminin yubileyinə bağlı tədbir keçirəndə onun qəzəlinin musiqini əvvəl dedim, onu siz qulaq asın YouTube-da. Öyrənməkdə çətinlik çəkirdilər. Biraz az yaşlılar var idi qəzəli olduğu üçün onlar öyrənməkdə çətinlik çəkirdilər. Amma o musiqiyle dinlədikdən sonra çox rahat öyrənmişdilər o. Yəni o bəziləri var ki, onlar yəni musiqi ritmik olduğu üçün musiqiyle daha rahat öyrənmişdilər o qəzəli. Sonra şəxslər arası var, o daha çox ünsiyyəti sevirlər. Tez ünsiyyət qurmağı bacarlar. Fərd daxili də özünə qapanı olur. Yəni tək işləməyi sevir. Aha, amma metakognitiv biliyi əlbəttə ki, güclü olur. Güclü olur. Gəlir, Bəli, metakognitiv bilik yaxşı güclü olur. planlar qura bilir, bəli. Bəli. Ümumən, Gardner'e göre 8 intellekt növ var. Belə də 9 deyilir. O, fəza ilə bağlı olduğu üçün təhsillə əlaqəsi olmadığından dolayı qeyd etmirlər. Amma intellektin növləri əlbəttə ki, saysız-hesabsızdır. Gardner'e göre 8 növü var, qeyd edildi. Bəs bir insanda intellektin bir neçə növü ola bilər? Bəli, əlbəttə ki. Məsələn, bir insan həm musiqili öyrənə bilər, həm görüb öyrənə bilər, həm belə oxuyub, yəni yazaraq öyrənə bilər. Yəni Bəli, həm anladım. vizual öyrənə bilir, həm musiqili öyrənə bilir, həm toxunaraq öyrənə bilir. Yəni Misal mümkündür, üçün, bəli. bayatılarla öyrənən uşaqlar, qafiyələrlə öyrənən uşaqlar hansı intellektə sahibdirlər? Qafiyə ilə öyrənən məncə musiqi ritmik ola bilər. Çünki Bəli, orada musiqi. qafiyədə ritm olduğu üçün, uyğunlaşma olduğu üçün, yəni səslərin ahəngi olduğu üçün onlar musiqi ritmik ola bilər. Bəli, şeir bayatı şəklində öyrənənlər şeirdə bayatda qafiyə Bəli. olur. Qafiyələndirməyi sevənlər musiqi ritmlə öyrənən şagirdlərdir. Bəs Bəli. müəllimə, şagirdlərinizin intellektlərini, zəkalarını necə üzə çıxardırsınız? Müşahidə eləyərək ən çox üzə çıxarda bilərəm. Yəni həm kənardan müşahidə eləyərəm, həm tapşırıqlarla müşahidə eləyə bilərəm. Valideynlərlə ünsiyyət quraraq onu müəyyənləşdirə bilərəm. Digər müəllimlərlə ünsiyyətlə müəyyənləşdirə bilərəm ki, onlarda daha yaxşı hansı intellekt inkişaf eləyib. Kənardan müşahidə ilə də yəni belə müəyyən etmək mümkündür. Doğrudur. Müşahidə edərək, özlərini danışdıraraq, valideynləri ilə söhbət, digər müəllimlərlə, hətta asudə vaxtlarını necə keçirdiklərini soruşmaqla doğrudur. Bəs şagirdlərinizi qapalı düşüncədən açıq düşüncəyə keçirtmək üçün onlara nə kimi məsləhətlər görərsiniz, nə edərsiniz dərs prosesində? Deməli, taksonomiya psixomotor mərhələləri var. Daha doğrusu qapalı düşüncə dedi o elə. Deməli, qapalı düşüncənin belə bir xüsusiyyəti var ki, onlar çətinliyi sevmirlər, asana qaçırlar. Ama açıq düşüncəlilər, onlar daha doğrusu çətini sevirlər. Her şeyi çətinliyin öhdəsindən gəlməyi xoşlayırlar. Onlar nəticəyə yönəli olurlar daha çox. Ona rəyə qulaq asmağı sevirlər, asan açıq düşüncəlilər. Ama qapalı düşüncəlilər, onlar rəyə qulaq asmağı sevmirlər. Deməli, qapalı düşüncəni de açıq düşüncəyə çevirmək üçün müəyyən yollar var ki, bunlardan birisi de, məsələn, risk götürmək qabiliyyətidir ki. Əhsən, Salim əlmə. Ha, bunlar yəni bu risk götürmək qabiliyyəti budur ki, sən səhv də olsa onu de. Yəni uşağı bağışlamaq lazımdır ki, sən səhv bildiyin də de. Ola bilsin ki, yəni ən azından səhv işləyə bildirmiş olursan da bu risk götürmək qabiliyyətidir. Sonra onun naliyyətlərini qiymətləndirmək lazımdır. Şəxsiyyətini yox, naliyyətlərini qiymətləndirərək onu açıq düşüncəyə çeşitirmək olar. Şəxsiyyəti yox. Sonra onlar elə bil ki, qapalı açıq düşüncəlilər hələ ki bilmirəm deyirlər. Yəni bunu möhkəmləndirmək lazımdır ki, hələ ki bilmirəmi, yəni bilirəmə çevirmək üçün daha çox çalışmaq lazımdır. Bəli. Tamamilə doğrudur. Salim əlmə, gözlədiyim cavabları səsləndirdiniz. Bəli, risk götürmə mədəniyyəti formalaşdırmaq uşaqları açıq düşüncəyə aparır. Misal üçün, uşaqlara qeyd edə bilərik ki, aşılamaq üçün. Uşaqlar səhv edəndə qorxmayın.
Məsələn, körpə uşağın yeriməyin misal göstərək. Körpə uşağı yeriyərkən dəfələrlə yıxılır. Yıxılarkən qorxub yerimir və yaxud cəhd etmir yenidən. Əlbəttə ki, edir. Dönə-dönə cəhd edir. Bəlkə 100 dəfə, bəlkə 1000 dəfə. Axır əvvəl o yeriməyi öyrənir. Biz də Yani çalışmaları edəndə ola bilər bir dəfə, 2 dəfə, 3 dəfə, 10 dəfə, 15 dəfə səhv edək. Biz səhv etmişik deyə biz ondan qorxmalıyıq? Əlbəttə ki, yox. Səhv olmayan yerdə öyrənmə olmur. Risk götürmə mədəniyyətini biz onlara öyrətməliyik. Bunun üçün də müəllimlər qeyd etmişdi ki, demokratik üslub yaratma. Zaten demokratik üslubda uşaqlar açıq düşüncədə olurlar. Niyə görə qorxmurlar? Orada Yani həvəs müəllim də şərait öyrənirlər. yaradır, Matematiya, bəli, uşaqlar müəllim şərait bilməlidir yaradır. Bəli, onları danlamır. Danlamadıqlarından dolayı da uşaqlar səhv edəndə qorxmurlar. Və bunu. bəli, risk götürmə mədəniyyəti ən gözəldir ki, açıq düşüncəni yaradır. Və Və bir sonra de qeyd etdim. gözləmə müddət də verilmelidir Bəli, uşaqlara gözləmə vaxtı. düşünmələri için. Elə uşaqlar var ki, ani cevap verir. Yəni sual verən kimi o birbaşa cavabını verir. Elə uşaqlar var ki, onlar mütləq düşünmədilər. Yəni onlarda biraz cevap vermə gec olur, düşünmə gec olur. Mütləq onları gözləmə müddəti verilməlidir. Bəli, tamamilə doğrudur. Əla müəllimə. Sonra qeyd etdiniz ki, düzgün tərifləmə metodu seçmək tamamilə doğru idi o Bəli, variantınızda. Bəli. Bəli, uşaqların naliyyətlərini və cəhdləri, həmçinin naliyyətlərini. də cəhdləri təriflənməlidir ki, onlara Bəli. səhv də cavab verirsə, cəhd elədiyi üçün bunu müsbət qiymətləndirmək lazımdır ki, ən azından susmamısan, yəni cavab verməyə çalışmısan, diqqətin müəllimdədir və yaxud da yoldaşlarındadır, onun diqqətini də yəni qiymətləndirmək lazımdır şagird. Əhsən, tamamilə doğrudur. Bəli, gözlədiyim cavablar məhz bunlar idi. Risk götürmə mədəniyyəti, düzgün tərifləmə metodu, gözləmə vaxtı vermək. Bunlar əlbəttə ki, uşaqları açıq düşüncəyə aparan məqamlardır. Bəs müəllimə, şagird mükəmməlliyətçiliyə çalışır, sürəti sevir. Bu qapalı düşüncədir yoxsa açıq düşüncə? Sürəti sevirsə bu qapalı düşüncə ola bilər. Tələsir də, yəni ki, cavab verməyə çalışır. Nəticəyə köçləmir. Bir Olmaq. istəyir ki, Bəli. istəyir ki, ancaq tez cavab versin, bitsin bundan. Nəticəni tamamlasın. Amma açıq düşüncəli öyrənməyə köklənirlər onlar. Öyrənmək üçün can atırlar nəyisə. Bəli, tamamilə doğrudur. Mükəmməlliyətçiliyə çalışanlar insanların gözündə Aynen. gözəl görsənir, mükəmməl görsənir. Əsas Mən olan məhz diyenler de gözəl görsənir. mən tərəflidirlər ki, mən ancaq mən demək istəyirlər. Bəli, Mənə bu yaxşı əlbəttə heç kim yoxdur qapalıdır. demək mükəmməlçilik. Bəli, tamamilə doğrudur Vüsalə müəllimə. Bəs Vüsalə Bəli. müəllimə, belə bir sual səsləndirək. İnteraktiv dərs nədir? İnteraktiv ders hər deməli dəstəkləyici mühiti olan, bərabər imkanları yaradılan, şagird yönümlü olmalıdır mütləq burada. Yəni hər tərəfdən təhsil hər tərəfdən təmin olunmalıdır ki, burada interaktivlik Bəli, doğrudur. Yəni qarşılıqlı əlaqədə olan dərs interaktiv dərsdir. gözlənilsin. Burada Bəli, şagird yönümlü şagirdlərdə dərsdir, dinlənilmiş. demokratik üslubdur. Tamamilə doğrudur. Müəllim simvolu Aha. olmalıdır, həmçinin də orada şagirdlərə şərait yaradan müəllim olmalıdır. Müəllim həm də burada scaffolding olmalıdır, fasilitator olmalıdır. Yəni Doğrudur. bunların hər biri təmin olunmalıdır ki, dərs interaktiv hesab olunsun. Bəs müəllimə, fənninizin predmeti, yəni tərkib hissəsi nədən ibarətdir? Fənimin predmeti Azərbaycan dili ədəbiyyat fənni olduğu üçün mən burada dili əsasən təbliğ edirəm də. Ana dilini sevməyi, ana Aha. dilinin təbliğatı, öyrədilməsi, onu sevdirmək birinci növbədə öz ana dilini sevdirməkdir. İkinci növbədə də onun dərinliklərini öyrətməkdir. Həmçinin də ədəbiyyatı. Mən belə Aha, başa evet. düşürəm. Tamamilə doğrudur. Predmetin deyəndə əvvəla bunları söyləyirsiniz, sonra da məzmun xətlərinizi sadalayın. Məzmun Ədəbiyyatın məzmun xətlərini xətləri ünvanlandırır. hansılardır? Aha. Şair ədəbiyyatı, yazılı ədəbiyyatdır. Bir de ədəbiyyatın Aha, müəllimə, ona mütləq ardıcıllığına yazılı diqqət etsin. Ədəbiyyat və həyat həqiqətləri, şifahi niyet, yazılı niyet. Bəli, 3 dənə məzmun xətti var ədəbiyyatın. Bəli, ama ardıcıl şəkildə. Ən birinci ədəbiyyat və həyat həqiqətləri, sonra şifahi niyet, sonra da yazılı niyet. yazılı. Bəs Azərbaycan dilinin məzmun xətləri hansılardır? Oxuyub anlama, dinləyib anlama, yazı, dil qaydaları karışdırdım deyəsən, yəni. Qarşıdır. Bəli, bu Yazı, sayı dil onun mütləq əzbər anlama, şəkildə yazı. ardıcıllığına.
Mütləq ona bir nəzər yetirərsiz. Deməli, Yeni dünyayı planlama bağlama və oxu, danışma. danışma Dünyayı oxu, bağlama və yaz. danışma üçü bir yerdədir. Sonra Aha. oxu, sonra Oxu, yazı, yazı, dil qaydaları. dil qaydaları, bəli. Sonra dil qaydaları da. Bir dənə məzmun xəttlərin mükəmməl bilin, amma ümumilikdə nitq qabiliyyətiniz çox mükəmməl. Özünüzü gözəl Təşəkkür ifadə edə edirəm. bilirsiniz, bəli. Sanki Müsahibədən də uğurlar əvvəl diləyirəm inşallah. həyəcanım oldu, sonra keçir. Bəli, Adətən bende həyəcan belə var. olur. İlk Mükəmməl dərsdə, olur, sonra keçir. həyəcan olur. Keçir sonradan, narahat olmayın. İlk dəfə müəllimlərimizlə qoşulanda hamısı kifayət qədər həyəcanlı idi. Amma nitq qabiliyyətiniz də gözəldir, özünü ifadə etmə qabiliyyətiniz də, fikirlərinizi rahat çatdıra bilirsiniz. Bu da sizin Çok üçün sağ ən olun. böyük. Buyurun müəllimə. Sağ olun, çok sağ olun. Allah Siz razı sağ olsun. olun, buyurun. Sonra Tural müəllim kimlə Sonra davam devam edək? ediyor. Aynura müəllim yoktu derste. O aslında o da geçen defa danışmamıştı. Ama yoktu, boşundu bugün derste. Geçen defa müəllimlerden yani danışmayan kalmadı ama danışıyor. Burada bir de Leyla müəllime var. Hansı Leyla müəllime? Leyla Ünver. Ondan belki soruşaq. Leyla Leyla Ünver var. Bak bu müəllime hiç danışmıyor. Leyla müəllim. Danışmak istesek. Yaxşı, onda digər müəllimlərlə davam edək. Keçən dəfədən əgər danışmayan qalıbsa deyə bilər. Mən hamısını qeyd eləmişdim. Amma yəni Ayşə müəllimlə əslində davam eləməliyik. Allah yarabı Ayşə. Çünki sıra ondadır. Keçən dəfəki müəllimlərdən bir dənə Aynur müəllimlə danışmayıb. O da yoxdur dərsdə. Olsaydı soruşardım. Ayşə Ayşe müəllimlə Mevna burada mı? buradasın. Tamam Tural müəllim. müəllim, ben danışabilirim. Hı, müəllim. Bəli. Başkası varsın. Danışın bəli. Ayşe müəllim. Yo müəllim, Tamam onlar müəllim. başkası varsın. Mən nesil sözü sağlı, özüm yaxşı hissedemiyorum. Ha, Onlar onda tamam. Könül müəllim. Tamam. Tamam Teşekkür bir yer. ederim Könül müəllim. Eryan. Tamam. Aha. Müəllim buyurun. Könül Tamam müəllim. müəllim. Buyurun. Aha buyurun buyurun tamam müəllim buyurun. Eryan. Könül müəllimə dərsi necə təşkil edirsiniz? Bir dənə o haqda məlumat verə bilərsiniz. Yəni uğurlu dərs üçün necə plan qurursunuz? Bax, müsahibədə soruşublar, uğurlu dərsin sirri nədir? Siz də onu vurğulasanız yaxşı olar. Yəni dərsiniz necə edirsiniz? Maraqlanır. Bu haqda məlumat versə sevinərik. Uğurlu dərsi alınması üçün ən öncə birinci motivasiya qurmaq lazımdır. Dərsin motivasiyasını yaxşı qurduqda dərsin uğurlu alınması daha gözəl olur. Bu motivasiyanı da qurmaq üçün şagirdlərə onların istədiklər, yəni ki şagirdlərə onlar çətin suallar onların başa düşə bilməyəcəyi suallar qoymuruq. Mövzu üzərində elə bir suallar qoyuruq ki, həmin suallar şagirdlərə anlaya bilsinlər. Ders planı hakkında danışabilirsiniz. Yani necə ders planlaştırma şekliniz necə olur? Bu haqda məlumat verseniz yaxşı olar. Yani mümkün yani ümumi sınaqlar mı təşkil edirsiniz? Necə bax bu şagirdlərdə bu bilikləri yoxlanma prosesini deyə bilirsiniz yaxşı olar. Şagirdlərinizi necə yoxlayırsınız bilik bazarlarını? Sizdə aşağı sinifdir. Daha sinif müəlliməsiniz. Buyurun. Biz şagirdlerin bilik seviyelerini yoxlamaq üçün onlara en önce iş vərəqləri, məsəl üçün mövzuyla bağlı olarak onlara iş vərəqləri paylayırıq. Həmin iş vərəqlərində suallar olur. Şagirdler həmin suallara sərbəst şəkildə həmin mövzuya uyğun cavabların yazırlar. Sonra biz həmin cavabları yoxluyuruq. Yoxluyuruq. Ondan əlavə qruplar təşkil edirik. Gruplarla iş görürük. Orada gruplarda mövzu verilir, mövzuya ait suallar verilir. Sualları işlədikdən sonra hər bir qrup özünün işlədiyi mövzu üzrə sualları yəni ki bütün çıxır qarşıya lövhəyə bir şagird çıxır və sualları cavablandırdığını nə cür cavablandırdığını səsləndirir. Aha. Yani burada esas yani hansı metotlar vurguladınız? Bak onlar mesela tutar ki Onlarla iş, aha. ferdi iş. Aha.
gruplarla iş, fərdi Bəli. iş, sonra cütlərlə iş, bunlarla şagirdlər qiymətləndirir. Bəli. Yəni ümumi yəni görünür ki, o nəzəri sayı fikir vermişsiniz, orada göndərmiş PDF-də var idi. Başqa Nazilə mənim verim sual yoxsa siz davam edirsiniz? Aha, davam edək, bəli. Bəli. Deməli, müəllimə, belə bir sual versələr ki, sizə. Dərsdəsiniz, telefonunuza zəng gəlir. Bu zaman nə edərsiniz? Əksərən mən dərsdə olan zaman telefonu ümumiyyətlə səssizə alıram. Yəni heç ona görə də yəqin ki, yenə zəng gəlsə, yenə telefonu səssizə qoyub baxmaram. Aha. Bəli, doğrudur. Ümumiyyətlə vicdanlı bir müəllim dərsə girərkən telefonu səssizə almalıdır ki, bütün diqqəti dərsdə olsun və dərsini rahat şəkildə keçə bilsin. Bəli, ola bilər ki, biz söndürmək əlbəttə ki, tam doğru olmur. Niyə görə? Hər birimiz bir ailədən gəlir. Ailədə ciddi bir problem də ola bilər, övladımızın başına da hadisə gələ bilər. Əlbəttə ki, telefonumuz açıq olur, amma səssizdə olur. Misal üçün, bu zaman biz dərsimizi vicdanla keçib bitirdikdən sonra zəngləri də cavablandıra bilərik, mesajları da cavablandıra bilərik, amma dərs müddətində əlbəttə ki, yox. Bəzən olur, başımıza da gəlir, görürük ki, misal üçün, şahidi də olmuşuq, məsələn, uşaq vaxtı ki, müəllimlərdən bəziləri telefonu açıblar, hətta şəxsi məsələləri barədə danışıblar rahatçılıqla. Əlbəttə ki, bu etik davranışa uyğun deyil, bu vicdanlılıq prinsipin pozan məqamdır. Əlbəttə ki, belə bir müəllim olmadığımızı, hər zaman dərsə vicdanla, məsuliyyətlə yanaşdığımızı, dərsə girməmişdən öncə səssizə aldığımızı, telefonumuzu, hər birimizin əlbəttə ki, ailəsi var, müəyyən problemləri də ola bilər, xəstəmiz də ola bilər, övladımız da ola bilər. Bu məqamlarla bağlı müəyyən bir zənglərə cavab verə bilərik. Amma dərs bitdikdən sonra, dərs müddətində əlbəttə ki, dərsi vicdanla keçmək lazımdır. Bəs sinifinizdə şəhid övladı var. Nə edərsiniz onun üçün? Sinifimizdə şəhid övladı olarsa, ilk öncə sinifdə, sinifimin ilk birinci sinifdən götürdükdə onları vətənpərvərlik mövzusunda məlumatlar verir. Onları elə bir vətənpərvər mövzuda yetişdirirəm ki, şəhidimizə, yəni şəhid övladına qarşı yəni mənfi heç bir xüsusiyyət ola bilməz sinifdə. Həmin şagirdi başqalarından seçməmək deyil, ona fikrini daha ona yönəltmiş oluruq. Yəni ki, onun elə bir ki, bir tərəfi yoxdur. O cür nəzərimizdə saxlayırıq onu. Ona görə həmişə onun nəzərimiz onun üzərində olar. Ha. Əslində, müəllimə, düzdür, bütün uşaqları eyni nəzərdə saxlamaq, differensiallığı pozmaq olmaz. Məsələn, onun üçün nə edə bilərdiniz? Atasının şəklini sinifdə böyüdüb asa bilərsiniz, sinifə onun atasının adını, şəhidin adını verə bilərsiniz. Bu daha yaxşı məqamlardır həmçinin. Bəli, müəllimə, bizim məktəbdə məsəl üçün bir şəhidimiz var. Onunla başqa bütün siniflərə, hər bir sinifə başqa şəhidlərimizin adını yazıb vermişik. Məsəl üçün, birinci sinif Polad Həşimov, ikinci sinif Mübariz İbrahimov, bu cürdə belə şəhidlərimizin adını yazmışıq hər sinifə. Artıq məsəl üçün, uşaqlar bilirlər ki, birinci sinif isə Polad Həşimovun sinifidir, həmin sinif. Onda həmin sinifdə onun haqqında məlumatlar asılıbdır, şəkilləri verilibdir, bu cürdür. Aha, bəli, doğrudur. Məsəl üçün, amma orada qeyd edin ki, mən şagirdlərimi bir-birindən ayırmaram, amma şagirdim üçün onun atasının şəklini asa bilərəm, sinifə atasının adını verə bilərəm ki... Bəli, Könül müəllimə də qalmışdı. Könül müəllim burada. Bəli. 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 Aha, Könül müəllimə, şagirdlərimiz davranarkən, məsələn, differensial təlimi nəzərdə tutanda, nəyi nəzərdə tutursunuz? Differensiallıq nədir?
Diferensiyallıq. Yəni şagirdlər arasında irqindən, milliyətindən asılı olmayaraq onlar arasında heç bir fərq nəzərə qoyulmur. Hər bir şagirdə öz övladın kimi baxırıq. Yəni ki, şagirdlər arasında ayrı seçkilik qoyulmur. Aha, bəli. Mənim sağlam təhsil layihəsi nəyədən bəhs edir? Sağlam təhsil yəqin ki, sağlam düşüncədən, sağlam düşüncə isə insanların yaşayışından, onların sağlam düşüncə də yəni ki, sinifdə sinif şəraitlərinin olmasından, onların dərslər ləvazimatları ilə təmin olunmasından bəhs edir. Aha, bəli, PDF-də yönləndirmişdim sağlam təhsil layihəsi haqqında. Bəli, təhsil alanlarının sağlamlığının qorunması və təlim nailiyyətlərinin yüksəldilməsi çərçivəsində hazırlanıb. Layihə əsasən uşaq və yeniyetmələrin fiziki və psixi sağlamlığının qorunmasına xidmət edən sağlam təhsil texnologiyalarını işləyib hazırlamaq və tərtib etmək məqsədi güdür. Tədris prosesinin şagirdlərin sağlamlığını zədələməməsinə yönəliş fəaliyyətini təşkil edir. Bu da sağlam təhsil layihəsidir. Və geniş çərçivədə də istifadə olunub, Sumqayıtda, Bakıda, digər ölkəmizin başqa rayonlarında da istifadə edilir. O haqda məlumat əldə edərsiniz, qrupa PDF göndərmişdim. Aha. Bəs müəllimə, tədris planı nədir? Tədris planı il ərzində keçiriləcəyimiz dərsin mövzuları həmin tədris planında yerləşir. Yəni biz həmin mövzuları həmin plana uyğun olaraq ardıcıl keçirik. Bəli, tədris planı bir növ məzmunu əhatə edir. Yəni il ərzində və yaxud gün ərzində biz nələri keçəcəyik, planlaşdırırıq öncədən və bunları öncədən təşkil edirik. Tədris planının da bir sıra göstəriciləri var. Bunlara məsələn bütün tədris vahidinin əsas elementlərini vermək, təsvirin, məqsədlərin müəyyən etmək, fəaliyyətlərin ardıcıllığını qoymaq, materiallar və ehtiyatları tədris etmək, tədris vahidinin qiymətləndirilməsi və sairə. Bunları əhatə edir özlüyündə. Doğrudur. Bəs şagirdlərinizi açıq düşüncə yaratmaq üçün onlara nə kimi məsləhətlər verirsiniz, neynirsiniz dərs prosesində? Açıq düşüncə yaratmaq üçün birinci bilirik ki, bir iki cür şagird tipi var. Biri açıq, bir de kapalı düşüncə. Açıq düşüncə çətinliklərə sinə gələn şagirdlərdir. Her şeyin çətinini istəyirlər ki, çətindən asanda doğru gəlməyi istəyirlər. Sonra onlarda risk göstəricisi onlarda çox olur. Yəni ki, bunu bacara bilmirəm demirlər. Bacarmalıyam deyirlər, axtarırlar, tapırlar. Sonra onlarda fikirlər formalaşır. Sonra onlarda dərsə cəlb olunma daha yüksək olur. Qapalı tiplərdə isə onlar yəni ki onlar danışarkən onlara gözlənti vaxtı verilir. Ki fikirlərini desinler. Onlar en çok yani asan tez beyinlerine ne gelirse tez onu düşünürler. Çetinliğe girmek istemiyorlar. Doğrudur. Bəs müəllimlə şagirdin münasibəti necə olmalıdır? Müəllim her bir hareketiyle şagirde nümune olmalıdır. Yani geyimiyle, duruşuyla, danışığıyla. Sonra müəllimlə şagird arasında yəni ciddilik olmamalıdır. Müəllim şagirdə elə bir münasibət yaratmalıdır ki, şagird müəllimdən qorxmasın. O öz fikrini aydın demokratik müəlliməsinə deyə bilsin. Aha, bəli. Yəni səmimiyyət olmalıdır, demokratiklik olmalıdır, mülayimlik olmalıdır, diqqətçilik olmalıdır. Eyni zamanda da qeyd etdiyi ciddi olmamalıdır, amma ciddi olmağı da bacarmalıdır. Səmimiyyət Bacarmalıdır. yanaşı ciddi olmağı da bacarmalıdır. Şagirdlər arasında fərq qoymamalıdır. Bəs şagirdlə müəllim dost ola bilər? Dost yox, dost olur. Məncə dost ola bilməz. Bəli. Ancaq bir-birinə yəni ki sözlərini deyə bilər. Şagird müəllimə öz fikrini hörmət
kimi deyə bilər. Bəli, Dost yox düzdür. onlar. Səmimi, mülayim ola bilər, amma dostluq münasibəti qurmaq olmaz əlbəttə ki, bu yanlışdır. Bəs buraxılış imtahanı verəcək bir sinifiniz varsa, əlavə olaraq onlarla necə məşğul olardınız? Buraxılış olacaq sinifim varsa, mən onlara dərsdən əlavə müxtəlif materiallardan da dərsləri çatdırardım, materiallar verərdik, hazırlaşardıq dərsə. Sonra onlara məşğələ günləri ayırardıq, həmin məşğələ vaxtları əlavə materiallardan istifadə edərdik ki, yəni imtahan dövrü onlar çətinlik çəkməsinlər. Bəli, tamamilə doğrudur. Doğru səsləndirdiniz. Daha çox vaxt ayırarsınız, dərsdən əvvəl də, sonra da məşğul olarsınız ki, buraxılış imtahanını uğurla nəticələndirə bilsinlər. Bu həm də şagirdlərinizə psixoloji cəhətdən də yaxşı təsir edər. Psixoloji söhbətlər də apara bilərsiniz. İmtahandan qorxmamağa, özgüvənli olmağa kömək edə bilərsiniz. Bu da şagirdlərinizi daha da ruhlandırar, nəticələr daha da yüksək olar. Həmçinin Əmin. şagirdlərinizin nəticələri ilə sizin nəticələrinizdir. Bu sizə də müsbətin göstərər. Bəs müəllimə, şüur nədir? Şuur, şuur bizim fikrimiz, düşüncəmiz. Yəni ki, biz nəyisə, əgər bizim şuurumuz yoxdursa, elə onda biz nə istəsək, məsəl üçün, danışa bilərik. Şuurlu insan deyəndə, məsəl üçün, danışdığının bilir ki, nəyi danışmaq lazımdır və yaxud da deyirik ki, sözünün arxasında durmaq lazımdır. Sözü danışarkən yerini bilmək lazımdır ki, hansı sözü harda demək lazımdır. Fikir, beyin belə nəzərdə tuturam. Tamamilə doğrudur. Obyektiv aləmin beyində ideal inikasıdır. Doğrudur. Bəs travma nədir? Travmanın neçə növü ola bilər? Necə yarana bilər? Travma, yəni ki, keçmişdə nəyisə travma, yəni keçmişdə nəyisə bir hadisə nəticəsində bir travma alır insan. Bu zaman travma alan zaman insanlar, məsəl üçün, ona misal olaraq biz keçən dərsində mutizmi keçmişdik, suskunluq. Yəni onu misal gətirmək olar ki, o suskunluq da iki yerə ayrılırdı, total və selektiv. Total insanlar, yaşlı insanlar ki, onlar əvvəlki vaxtlarda nəsə bir travmalılar. Travma nəticəsində onlar heç kimlə danışmırlar. Hətta onlar istədikləri bir şeyləri yazıb istəyirlər. Yəni ki, heç bir əlaqə qurmurlar. Bu selektor isə kiçik yaş uşaqlar arasında olur ki, onlar ancaq elə bir ki, bu uşaqlar ancaq bir iki nəfər seçirlər ki, həmin insanlarla danışırlar. Əhatələri genişləndirmək istəmirlər. Aha, doğrudur. Əla müəllimə. Cavablarınız ətraflı idi və susqun olmuruq əsas odur ki, ətraflı cavab verə bilirik. Əla könül müəllimə. Çox Daha sağ olun. sonra siz sağ olun. Tura müəllim buradayıq. Davam edək, bəli, davam edək digər müəllimlərdən. Yenə deyirəm, kimsə danışmayıbsa dünənləri keçən dəfəki dərsdən deyə bilər, amma məncə hamı danışıb. Başqa Nicat müəllim var burada. Nicat müəllim danışa bilirsiniz. Keçən dəfə yeni qoşulub. Bəli, mən. Salam Nicat müəllim. Salam müəllim. Dünən müəllim mən özümü təqdim etdim, ancaq siz Bəli. dediniz ki, Təqdimatı yaxşı. yenidən istəyəcəkdim. Bəli, zəhmət Bəli, olmasın. buyurun Nicat müəllim, təqdim edin. Mən Əzizov Nicat Vahaboğlu, 1974-cü il 28 avqust Masallı rayonunun Hacıdəvə kəndində anadan olmuşam. Orta təhsilimi 1980-91-ci ildə Masallı rayonunun Hacıdəvə kənd tam orta məktəbində təhsil almışam. 92-ci ildə hərbi xidmətə çağırılmışam. 96-cı ildə hərbdən təxriz olunmuşam. Birinci Qarabağ döyüşlərinin iştirakçısı olmuşam. 2002-ci ildə Cağbaşvili adına Gürcüstan Dövlət Pedagoji Universitetinin İbtidai Sinif və onun Metodikası fakültəsinə daxil olmuşam. 2006-cı ildə həmin universiteti bitirmişəm. 2007-ci ildə Təhsil Nazirliyi tərəfindən diplomu tanıtdırmışam. 2009-cu ildə Masallı rayon Zeynal Zeynalov adına Hacıdəvə kənd tam orta məktəbində ibtidai sinif müəllim kimi fəaliyyətə başlamışam.
İşlədiyim illər ərzində Təhsil Nazirliyinin keçirdiyi təlimlərdə iştirak etmişəm. Sertifikatlarla təmin olmuşam. Rayon Təhsil Şöbəsi tərəfindən fəxri fərmana layiq görülmüşəm. Hal-hazırda da həmin məktəbdə işləyirəm. Bu bir tane o tanıttırma sözünü demeye çalışın. Yani burada onlar olsuz araştırmayacaklar. Sadece deyin ki, mesela Gürcistan'da yani diplomu almışam, bu tanıttırmağı demeyin. İhtiyacı yok. Eğer onlar size lazım olduğu təqdirde sual verirse, deyirsiniz ki, tanıttırmış. Yani onu vurgulamazsanız yaxşı olar. Çünkü ona ihtiyaç duymayacaklar. O əksinə əlavə sual yarada bilər orada. Sizə əlavə suallar verə bilərlər. Ona göre birbaşa özünüzü təqdim edin və ondan sonra verilen diğer suallara hazırlaşın. Sonra belə bir sual veren Nicat Bey ise, deməli dersinizdə məsələn ders oxumayan şagirdi necə həvəsləndirirsiniz? Nadir, belə deyək, nadir şagird olur sinifinizdə. Həmin şagirdə necə dersi ona sevdirə bilirsiniz? Yəni onunla oxumayan şagirdləri onun ürəyi istədiyi oyunlarla deyim, hansı o oyunlarla ya bir başka bir marağı gösterdiği oyunlardan bunu şeylemek olar, faaliyete getirmek olar. Yani onda bəli, yani ona heç məsələn tutaq ki nadir şagirdiniz var sizdə, heç onun üzərinə qışqırmısınız mı, nə vaxtsa məsələn azıqlanmısınız mı dərs müddətində, yani sakit dur, otur, məsələn sən niyə digər sinif yoldaşların kimi deyilsən? Belə bir sözlər istəyirsiniz həmin şagirdə. Yəni necə tənbih eləmişsiniz? Xeyr, onlar... Aha. Xeyr, o sözlər şagirdə yerində otur, sakit dur, bəli. Yoldaşların kimi olmağa çalış. Heç bir vaxtı onunla elə o sözlərdən uzaq durmalıyıq. Bəli. Bunun faydası uşağa heç vaxtı olmayacaq. Valideynlərin icazəsi ilə uşaqla psixoloqla maraqlanmaq lazımdır. Lazım olarsa, valideynləri icazə verərsə, o psixoloqun yanında özüm də iştirak etməsi doğru olardı. Onda valideynlərin icazəsi ilə. Bəli. Növbəti belə bir sual ünvanlayımsa, tutaq ki, sinifdə şagird saqqız çiynir. Necə ona reaksiyanı? Yani normal kabul edilen şey değil. İntihası şagirdə sonradan, dərsdən sonra onu saxlayıb, onunla söhbət eləmək lazımdır ki, o birisi şagirdlərə də nümunə olmasın da bilsin ki, elə bir də ki, sinifdə qaydalar var da, o artı hərəkətlər, əvvəlcədən qoyduğumuz sinifdə qaydalar var. O qaydaları başa salmaq lazımdır. Ondan sonra bu da heç vaxtı elə hərəkətlər etməməlidir. Bəli, əvvəlcədən məlumat verilməlidir. Nizam, iqtisam qaydalarını bilməlidirlər şagirdlər. Təbii ki, sinifdə saxlı çiynəmək bu xoşal deyil. Nəzəriyyə səsində oxumuşsunuzsa, Nazilə müəllim sizdən nəzəriyyə səsini soruşsun. Hə, var, orada heç kimizdə intihası, sonra şey edərəm, bölüncərəm, o kimi ifadələr işlədirik, bəli. Onlar da olmaz, onlara da nəzər yetirir. Məsələn, uje, intihası və s. kimi rus dili kəlmələrdən biraz kənar olsa, özünüz kimizdə olan kəlmələrdən istifadə etsək, onlardan müəyyən qüsur görülür. Bəs müəllim, özür istəyirəm, insanların, şagirdlərin xarakterin, intellektlərin dəyişmək mümkündür? Xeyr, dəyişmək, əgər o şagird yazıb oxumaqla öyrənirsə, aha, Nizat müəllim, xarakterini dəyişə bilmərik. Məsələn, uşaq qapalı düşüncədədir, xarakteri qapalı düşüncədədir. Bəli, xarakterini dəyişmək olar. Bəli, elə xarakter ve intellekt eyni anlama gəlir. Onların xarakterlərini də, intellektlərini də dəyişə bilərik. Zamanla dəyişə bilərik. Məsəl üçün, əvvəllər intellekti başqa yönə idisə, indi daha da dərinləşə bilər. Açıq düşüncəyə apararaq, onlara müəyyən misallar verərək, zəkanın dəyişə bilən bir şey olduğunu göstərərək. Məsəl üçün, bizim kitabda sünger metodu var idi. Onu uşaqlara misal çəkə bilərsiniz ki, uşaqlar, sünger kənarda qalanda qupquru olur, yığılır, büzülür. Bir növ informal beyninizi o cür düşünün.
Misal üçün, həmin sünger suyun içine salsa şişecek ve daha da yumuşalacak. Eynen de beyin belədir. Beyin informasiya kabul etmeyende quruyur, büzüşür, ama informasiyanı bol kabul edende o qırışlar başlayır açılmağa, inkişaf etmeye. Yani intelektin de, zekanın da, karakterin de aslında değişe bilen olduğunu uşaqlara aşılayabilirsiniz. Bəs müəllimlə şagirdin münasibəti necə olmalıdır? Müəllimlə şagirdin münasibəti, müəllimlə və şagird arasında olan münasibət. Necə olmalıdır ki bu münasibət? Münasibət Dost olmalıyıq şagirdlərimizlə. xeyr, dost olmamalıyıq Ama səmimi şagirdlərlə. ola bilərik, demokratik Həmin ola bilərik. olmalıyıq, bəli, demokratik olmalıyıq. Ciddi ola Dost bilərik. olmamalı. Bəzi məqamlarda ciddi ola bilərik. Bəli, müəllim yeri gələndə ciddi də olmalıdır, yeri gələndə şagirdlərlə zarafat etməyi də bacarmalıdır. Amma məsələn, zarafat seçərkən, yumor seçərkən müəllimlər bəzən uşaqların şəxsiyyətlərinə toxunur. Yumoru şəxsiyyətə toxunan tipdə seçmək olmaz. Yumor da elə olmalıdır ki, uşağı inkişafa aparan yumor olsun. Yəni, yeri gələndə zarafat da edirik, yeri gələndə ciddi də oluruq. Bəli, demokratik oluruq, mülayim oluruq, səmimi oluruq ki, şagird bizdən qorxmasın, çətinə düşəndə gəlib bizə müraciət edə bilsin. Amma dost olmaq da olmaz. Artıq arada olan pərdə götürülür dostluq münasibətlərində. Doğrudur. Bəs belə bir sual yönləndirək. Şagirdlərdə intellektlərini necə müəyyən edərsiniz ki, hansı intellektə, hansı zəkaya, hansı öyrənmə tərzinə sahibdirlər? Şagirdlərdə müşahidə Aha. eləməklə baxıb görürük ki, hansı şagirdin nəyə marağı çoxdur, nə ilə o öyrənəndə asan da öyrənə bilir. Şagird var Tamam. ki, yazıb oxumaqla öyrənir, şagird var ki, baxmaqla öyrənir, musiqiyə marağı çoxdur, riyazi bacarıqları yaxşıdır. Diqqət verməklə bilmək olur. Şagirdiniz flora, faunanı sevir. Bu şagirdiniz hansı intellektə sahibdir? Natural Naturalistdir, doğrudur. Naturalist intellektə sahib olan uşaqlarla daha çox necə öyrənməyə üstünlük verərsiniz? müəyyən bitkilərlə, elə sinifimizdə olan güllərin Bəli, tamamilə göstərməklə, doğrudur. Bitkilərlə və yaxud həyat yanı sahədə də bəzən dərs keçə bilərsiniz. pəncərədən baxmaqla göstərməklə ağaçları, Bəli, misal üçün yaşıllıqları. quşun uçuşu, doğrudur, yarpağın düşüşü, bəli, bunları göstərmək olar, tamamilə doğrudur. Bəs qrup işi zamanı uşaqları qruplaşdırarkən eyni intellektə sahib uşaqları qruplaşdırırsınız, yoxsa fərqli-fərqli intellektləri bir araya gətirirsiniz? Fərqli-fərqli intellektli şagirdləri bir araya gətiririk. Çünki elə suallar var ki, o sualları cavablandıranda o uşaqlar tez asanlıqla tapırlar. Aha, elələr də var ki, çətinlik çəkir. Bu zaman onlar bir-birindən öyrənmiş olacaq. Tamamilə doğru. Öyrənir. Misal üçün, fərd daxili intellektə sahib olanlar daha tez qərar verməyi ekstravertlərdən öyrənəcək. Amma ekstravertlər də bir məsələ üzərində daha dərindən düşünməyi, tələsməməyi, nəticələri yoxlamağı onlardan öyrənmiş olacaqlar. Ünsiyyəti, əməkdaşlığı fərd daxili ekstravertdən öyrənəcək. Yəni bundan dolayı onları bir araya gətirmək daha məqsədə uyğundur. Bəs belə bir sual yönləndirək. Müəllim dərs keçən zaman valideyn sinifə anidən giriş edir və müəllimi tənqid, təhqir etməyə başlayır. Bu zaman reaksiyanız nə olar? Məktəbimizin nizam qaydaları var. Hı Birinci, hı. valideyn ilə gəlib sinifə daxil ola bilmək. İlk də daxil olsa valideyni sakitcə, təmkinlə çölə çıxartmaq lazımdır. Sonra ondan söhbət eləmək lazımdır.
Doğrudur. Məktəbin daxili intizam qaydalarına əsasən icazəsiz sinifə daxil olmaq olmaz. Amma bəzən valideynlər məktəb rəhbərliyindən, sinif dərs müəlliminin icazə alıb dərsdə dinləmələrdə iştirak etmək istəyir. Bəli, bu zaman icazə veririk. Amma anidən icazəsiz dərsə hücum çəkmək, müəllimə hücum çəkmək əlbəttə ki, bu yol verilən hal deyil. Və həmçində biz müəllim duruşumuzu hər zaman qoruyub saxlayırıq. İnanmırıq ki, valideynlərimiz tərəfindən belə bir reaksiyalar alacaq, həddə gəlib çataq. Doğrudur. Bəs daxili intellektə sahib olan uşaqları daim fərdi iş görsək, onların hansı qabiliyyətləri zəif qalmış olar? Özlərinə qapanma çox olar onlarda. Başqa yoldaşları ilə işləməkdə istəməzlər. Ancaq elə istəyərlər ki, özləri tapsınlar, özləri eləsinlər. Doğrudur. Ünsiyyət və əməkdaşlıqlarda zəifləmiş olar. Bəs dərsə 15 dəqiqə geciksəniz, direktor sizə sərt reaksiya versə, nə edərsiniz? Birinci müəllim dərsə işdi geciksəm əvvəlcədən icazə alardım. Müəllim də bizim direktordakı elə bir insandır ki, inanmıram ki, o bizi elə təhqir etsin. Aa, doğrudur. Bəli. İlk öncə məsuliyyətli olduğunuzu qeyd edin. Qeyd edin ki, dərsə heç zaman gecikmirəm, həmişə vaxtında dərsimdə oluram. Amma gecikəcəmsə də öncədən xəbər edirəm. Bəli, direktor da gözləmirəm ki, buna təhqirlə reaksiya versin. Bəs qiymətləndirmə zamanı yaşadığınız ən böyük problemlər nədir? Yaşadığımız en büyük problemler valideynlerle problemlerimizdi. Bir de görürsen ki valideyn der ki benim uşağımı düzgün kıymetlendirmeyipsiz. Ancak problemimiz onunla. Bəli, doğrudur. Yəni nə qiymət aldığına köklənir, amma necə öyrəndiyinə köklənmir. Bəli, doğrudur. Bəs dərs zamanı şagirdiniz digər sinif yoldaşı ilə söhbət edir, dərsə qulaq asmır, marağı yoxdur. Onu dərsə necə cəlb edərsiniz? Sinifimizde evvelceden vurulmuş kayda kanunlar var sinifimizde. Dersten alave şagird birbiriyle söhbet etmemeli. Dersten sonra da hemen şagirdlerle tezden söhbet edilmek doğru olardı. Aa, doğrudur. Əvvəlcədən qaydalarımız, prosedurlarımıza əsasən qeyd edirik ki, dərsdə söhbət olmaz. Amma əgər söhbət edirlərsə, demək ki, motivasiya olmayıblar. Onları motivasiya edərəm, onların yönündə sevdiği suallar verərəm, onların öyrənmə tərzini nəzərə alaram. Bu zaman dərslər maraqları artar və marağı olan bir dərsə də əlbəttə ki, uşaq o zaman söhbət etməz, söhbətdən kənar qalar. Və sinifdə əşyalarınız tez-tez itsə, bunun oğurluq halı olduğunu hiss etsəz və şagirdlər tərəfindən edildiyini başa düşsəz, şagirdlərə nə reaksiya verərsiniz? Onları anidən cəzalandırarsınız, müdir otağına apararsınız, yoxsa nə edərsiniz? Xeyr, cəzalandırmaq olmaz. Bildiyim şagirddə elə bir hadisə varsa, onunla söhbət edərəm, fərdi söhbət edərəm. Sonra əgər bu yenə baş versin. Psixoloqa da yönləndirmək olar. Amma belə məqamlarda, misal üçün, əvvəlcə doğru söylədiniz. İlk başda cəzalandırmaram. Amma sonda cəza tədbirləri də mütləq görülməlidir. Çünki uşaq bunu artıq adi hal kimi qəbul edər ki, hə, onsuz da uğurladım, mənim mənliyimdədir ki, heç nə eləmədi. Cəza tədbirləri də olmalıdır. Amma ilk başda fərdi söhbət, mənəvi söhbətlər aparmaq, bunun, məsələn, əşyam itəndə buna mənəvi cəhətdən mənə necə pis təsir etdiyini, bunun yaxşı bir hal olmadığını, mənəvi söhbətlərlə bu uşağı aşılaya bilərəm. Əgər davamlı yenə də təkrar olunarsa, psixoloqdan yardım alaram, məktəb rəhbərliyindən, valideyndən və bunu aradan qaldırmağa çalışarıq. Və müəyyən də behaviorizmə əsasən cəza tədbirlərindən də istifadə edərik ki, bu halları azaltsın. Çünki arzu olunmayan hərəkətlərdə cəza vermək lazımdır ki, o arzu olunmayan hərəkəti azalda. Amma arzu olunan hərəkətlərdə əlbəttə ki, gücləndirmə edirik ki, onu daha da artıra bilək. Bəs
Belə bir sual yönləndirək. Dərsin öz adın tapmaca şəklində qoymaq motivasiya sayılır. Bəli. Aha, zaten dersin öz adını tapmaca şeklinde koymak. Dersin adı zaten kitabda var. O uşağa Var. motivasiya Bir motivasiya alınmaz. verir. Aha, bəli. Dersin içindən, bəli, tapmaca xarakterli motivasiya koymak olar. Motivasiya özü tapmaca şeklinde koyula bilər. Ama sırf dersin adını tapmaca şeklinde koymak olmaz. Bu motivasiya sayılmır. Zaten kitabda dersin adı var. Uşaq onu görür. Bu uşağa motivasiya etməz. Bəs uşaqlarda açıq düşüncəni yaratmaq üçün nə edirsiniz? Uşaqlarda açıq iki cürə uşaqlar var. Açıq və qapalı düşüncələr. Qapalı düşüncələr həmişə istəyirlər ki, asan tərəfə, asan suallara meyilli olsunlar, asan cavablar. Açıq düşüncələr isə həmişə istəyirlər ki, çətin suallara cavab versinlər. Onlarda refleksin yaranması. Misal üçün, uşaq qapalı düşüncədədir. Onu qapalı düşüncədən necə çıxardarsınız? Ne edərsiniz dərs prosesində? Sual cevaplardan sual cevaplardan onlara sual yönlendirmekle açık tipli suallara düşünceli şagirdleri çatdırmaq için. Bəli. Misal üçün qeyd edə bilərsiniz ki, o uşaqlara gözləmə vaxtını daha çox verərəm. Çünki qapalı düşüncədə olan uşaqlar gözləmə vaxtı verəndə onların özünə inamı artır. Yaxud hər hansısa bir doğru cavab səsləndirəndə onu alqışlayaram. Bu özünə inamı artıracaq, belə-belə qapalı düşüncədən azad olacaq. Yaxud tərifləyərkən düzgün tərifləmə metodu seçərəm. Yəni, o uşağın idrakını tərifləmərəm, idraki fəaliyyətin. Yəni gördüyü işi tərifləyərəm. Misal üçün bir var deyəm ki, sən ağıllısan, bir də var deyəm ki, sən çalışqansan. Bu daha yaxşı təsir edər, çalışqansan deməyim. Ağıllısan deməyim ona mənfi təsir edəcək. Niyə? Çünki mən ona artıq ağıllısan demişəm, o səhv edəndə səhvin gizlədəcək ki, axı mənə müəllim ağıllısan deyib, mən səhv edə bilmərəm. Amma çalışqansan dediyim uşaq həmişə öz üzərində işləyəcək, çalışacaq, cəhd edəcək, çalışqanlığın bir qədər də artıracaq. Tərifləmə metodunu düz seçmək, gözləmə vaxtı vermək, eyni zamanda belə uşaqlarda risk götürmə mədəniyyəti formalaşdırmaq. Qapalı düşüncədə olan uşaqlar çox vaxt asan suala qaçırlar, risk etmirlər ki, birdən səhv edərəm, orada pis vəziyyətdə qalaram. Amma biz o uşaqları aşılamalıyıq ki, uşaqlar səhv etməkdən qorxmayın. Əksinə biz səhvdən öyrənirik. Səhv olmasa öyrənmə baş vermir. Bunu aşılaya bilərik. Belə-belə o uşaq qapalı düşüncədən çıxıb açıq düşüncəyə doğru irəliləyəcək. Deməli, Nizat müəllim, ilk dəfəki dərsinizlə ikinci dərsiniz arasında böyük bir fərq var. İlk dəfəki dərsdə daha susqun idi, daha qısa və lakonik idi cavablarınız. Amma ikinci dərsdə daha ətraflı cavablandırdınız. Yaxşı idi, təqdimatınız da indi daha yaxşı idi. Bir qədər də o təqdimatı möhkəmləndirin. Yenə də biraz durğunluğumuz var idi. Amma biraz da üzərində məşq etsəz, dönə-dönə özünüz üçün təkrar etsəz, o tamamilə aradan qalxacaq. Amma ümumən qənaət bəxş idi. Sağ olun. Aha, Bəli. siz sağ olun, müəllim. Aha. Bir-iki müəllimdən də soruşaq artıq yekunlaşdıraq yavaş-yavaş. Saadət müəllimə var, bir də Esmira müəllimə. Bu müəllimlərdən də soruşaq. Məncə bugünlük yekunlaşdıraq. Kimdən də soruşmadır? Zoom atacaq çünki 10 dəqiqəyə. Amma 10 dəqiqəyə bir müəllim ancaq danışa bilər. Saadət müəllim danışa Ha. bilərsinizmi? Aha. Salam, salam müəllim. Tamam. Esmira müəllim gələn Salam, salam soruşaqlar müəllim. soruşaq. Çünki Zoom atacaq. Vaxt artıq Saadət oldu. Yəni siz də yorulmuşsunuz. müəllimə, sağlam təhsil nədir? Sağlam təhsil layihəsi, daha doğrusu. Sağlam təhsil layihəsi dedikdə sağlam şagirdlər, sağlam dərs keçdiyimiz, yəni mühit, dərsin gedişatı, infrastruktur, hər bir şey sağlam təhsilə Yəni demək nəticələnir, olar sağlam ki, bir sağlam nəticə. təhsil layihəsinin qarşısına qoyduğu məqsəd nə idi?
PDF-də göndərmişdim müəllimlər. Zəhmət olmasa PDF-lərə diqqətlə nəzər yetirin. Bəli, sağlam təhsil layihəsinin əsas məqsədi nədən ibarət idi? Təhsil alanların sağlamlığını qorumaq, təlim nailiyyətlərini də yüksəltmək. Bunun üçün neyinirdi? Uşaq və yeniyetmələri fiziki, psixi sağlamlıqların qorunmasına xidmət edirdi. Yəni, fiziki, psixi zorakılıqlardan onları qoruyur. Eyni zamanda müasir texnologiyalarla, təhsil texnologiyaları ilə işləyib hazırlamaq, tərtib etmək, tədris prosesində şagirdlərin sağlamlığının zədələnməməsinə yönəliş fəaliyyətlər təşkil edirdilər. Və bu da geniş miqyasda əlbəttə keçirilib. Sumqayıtda 1, Bakıda 50 olmaqla, ümumilikdə 51 ümumi təhsil müəssisəsinin 287 ibtidai Bəli. sinifində tətbiq edilir. Ümumi şagird sayı Burada 500-dən çoxdur. Bəli, bununla yanaşı 7 sağlam. sınıf, 4 Aha. inklüziv məktəbdə de. Böyle bir Bəli, şey okumuştum ama gerçekten tamam. biraz unuttum. He. Aha. Sonra. Bundan başka Mektebin Dostu layihəsi de vardı. Bunun Aha, bəli, ardından da məktəbin dostu layihəsi neydi bəs? Mektebin Dostu layihəsi yaşı 21-30 aralığında Aha. vətəndaşların olan istənilən ali təhsilli şəxs məktəbin dostu olmaq üçün müraciət edə bilərdi. Bəli, doğrudur. Sonra Məktəbin dostu da bu. Aha. Buyurun, tədris buyurun. prosesi, tədrisin planı, sonra fənlər üzrə tədris müəyyən olunur və tədris kitablarında nəsə informasiyalar toplayırlar. Ha, doğrudur, bəli. Məktəbin dostu layihəsinin əsas məqsədi o idi ki, təhlükəsiz mühit yaratmaq. Məsələn, Bəli, fövqəladə bəli. hal baş verəndə ilkin tibbi psixoloji yardım göstərmək. Onun əsas məqsədi budur. Amma sağlam təhsil layihəsinin məqsədi isə fiziki, psixi zorakılıqlardan qorumaq idi, təlim nailiyyətlərini də yüksəltmək idi. Əsas məqsədlərini sadalasanız kifayətdir. Digərlərinə önəm verməsəniz də olar. Əsas məqsədi nədir? Ona diqqət yetirin. Bəs müəllimə, şagirdlərinizin intellektlərini necə üzə çıxardırsınız və hansı intellekt növlərinə rast gəlmisiniz? Şagirdlərimin intellektlərini onların müşahidə edərək hər birinin öz xarakterinə uyğun, yəni ki, hərəkətlərinə, davranışlarına, dərsə münasibətlərindən müəyyən etmək olur. İntellekt növləri də Gardnerin 8 növlük intellekt nəzəriyyəsinə uyğun olan verbal lingvistik, riyazi məntiqi, vizualist, sonra bədən kinestetik, fərd daxili, şəxslər arası, bir də naturalist. Bunların hər bir şagirdin özünün müxtəlif intellektə malik olur. Elə bir şagird olur ki, 2-3 və daha çox intellekti özündə cəmləşdirə bilər. Elə şagird olur ki, məsəl üçün yazıb, oxuma, musiqi ritmin duyumu var, intellektə malikdir. Eləsi var, bədən kinestetik olan, yəni idmandır, rəqsdir, bu cür bədən kinestetik bunları tələb edir. Bunlar görürsünüz, riyazi məntiqli insanlar da ola bilər ki, onda bədən kinestetik intellekti de inkişaf etmiş olsun. Yəni, bunları da biz şagirdlərimizdə müşahidə edərək üzərə çıxarırız. Doğrudur. Bəs mənim imitasiya etmək nə deməkdir? İmitasiya, təqlid etmədir. Baxaraq öyrənmədir. Bəli, təqlid edir. Bir şeyi təqlid etmək, İmitasiya yamsılamaq. idraki taksonomiyasının psixomotor sahəsindədir. İmitasiya, Aha. manipülyasiya, dəqiqlik, artikülyasiya, Əhsən. Təbirləşmə. Misal üçün bir qeyd edir ki, uşaq bir şeyi köməksiz edir. Bu uşaq hansı təbiyləşmə. mərhələdədir? O köməksiz edirsə tətbiq etmədir. Yox, Ama artık birinci sadaladıqlarınızla. Sadaladıqlarınızla imitasiya hansı? təqlid etmə değil, Aha. manipülyasiya təlimata esasen edir Aha. uşaqlığa. Dəqiqliyi neydi? Sonra o dəqiqlik artık öğrenip özü edir. Aha. Demək ki, bu Artikülyasiya uşaq aha, dəqiqlik mərhələsindədir ki, köməksiz etdi. Baxın, bir şey bəli, köməksiz etmək, o uşaq onu təbiyləşmədir özü ki bilir.
Təbiiləşmədəki artıq uşaq bunu göz yumulu bilir. Bəli, mükəmməl edir. Deseydim ki, bir şey köməksiz, mükəmməl edir, o olardı Artıq təbiiləşmə. Ama təbiiləşmə. sadəcə deyirəm ki, bir şey köməksiz edir. Kiminsə köməyinə ihtiyacı yoxdur, bu uşaq onu bilir ki, köməksiz edir. Bu olur dəqiqlik. O uşaq dəqiqlik mərhələsindədir artıq, doğrudur. Artikülasyada müəllimə, siz bilmirəmsə Aha. burada şəkillər əsasında slayt hazırlamaq, video çarxları hazırlamaq belə bir şey. Bəli, bir neçə fəaliyyəti eyni anda etmək artikulyasiyadır. Orada iki, üç Artikülasyada. fəaliyyətin bir yerdə olması artikulyasiyadır. Nəsə Bəli. yaratmaq, qurmaq, yaratmaq, yenisini Vurmaq, etmək bəli, yaratmaq, artikulyasiyadır. vurmaq, Bəli. rəsim, şəkil, video çarxlar Bəli. hazırlamaq bu artikülasiyası. Bəli. Məsələn, qeyd etsək ki, uşaq anasının hərəkətlərinə baxıb rəqs edirdi, o imitasiyadır. Bu imitasiyada, bu təlimata əsasın, bəli. Uşaq anasının təlimatına əsasən rəqs edirdi, o manipülyasiyadır. Uşaq bildiyinə əsasən rəqs edirdi, bu dəqiqlikdir. Sadəcə Bəli. desəm ki, uşaq rəqs edirdi, qarşısında baxın heç nə yoxdur. Bu uşaq Bu özündən artıq edir bunu. təbiiləşmədir. Yox, təbiiləşmə deyil, artikülyasiyadır. Uşaq rəqs edir, uşaq şirniyyat bişirir, uşaq nəsə edir. Baxın, bu artikülyasiyadır. Qarşısında heç nə yoxdursa, uşaq özündən edirsə onu, o artikülyasiyadır. Amma desəm ki, uşaq mükəmməl rəqs edir, göz oxşayan Artıq rəqs edir, rəqs qabiliyyətlərini nümayiş etdirir, bu olardı bizim təbiiləşməmiz. Baxın, təbiiləşmə. Artıq artikülyasiyada hər hansısa bir sərbəst. şeyin qarşısında heç nə yoxdur. Demir onu köməksiz edir, demir onu nəyəsə baxıb edir, demir onu təlimatda əsasən edir, demir onu mükəmməl edir. Sadəcə özün deyir ki, rəqs edir, şirniyyat bişirir və yaxud salat hazırlayır. Bu cür deyirsə, özündən yaratmasıdır bu artıq. Artikülasyon. Özündən yaratması, bəli, Özünün olur artikülyasiyamız. artikülasyon. Aha, Neyse və yaxud da, düzeltmesi, neyse bəli, etmesi artikülasiyadır. Və yaxud da qeyd artikülasyon. edir ki, uşaq futbol oyunda həm müdafiəçi idi, həm də hücumçu. Baxın, iki fəaliyyəti eyni anda etdi. Bu oldu artikulyasiya. Amma desəm ki, mükəmməl müdafiəçi idi, topu gözü yumulu tuturdu, bu olardı təbiiləşmə. Mən demədim ki, mükəmməl müdafiəçi və mükəmməl hücumçu idi. Mən sadəcə dedim, həm hücumçu olurdu, həm müdafiəçi. Bu Bu artıq iki artikülasyon. fəaliyyəti, bəli, ayrı-ayrı iki fəaliyyəti eyni anda edibsə, bu olur artikulyasiya. Nazlı Hanım, Doğrudur söylediğiniz. bir Bəli. şey yetinleştirelim. Çünkü Aha. Zoom atacak. Bir artık Aha. gece Oldu. oldu. Bizim de ders başlayalım. Müəllimlerle söhbətimiz bitmez. Çok Suallara da cevabları mükemmeldi maşallah. maşallah. Ve bize de böyle zövq verir ki, müəllimlerimiz Müəllimler böyle ya. güzel dualar İsimlerden verirler. soruşmadık. Qeyd eləmişəm adlarını. Gəlin de inşallah ilk Aha. onlardan soruşacağız. Əsas odur ki, İnşallah. müəllimlər dinləyir, bilir suaları. Oldu. Hatta Allah bilir, burada kəsilən müəllim olmayacaq. Hamı yaxşı yazar inşallah. Sağ İnşallah. olun. İnşallah. Çok sağ Materialları olun. yerləşdirəcəm burada. Nazilə müəllimə mənə göndərəcək, atacaq dedikləri video. Aha. Ne oldu? Sağ Sağ olun. olun. Çok sağ Hələlik. olun. Hələlik. Sağ olun. Gelelim. Teşekkür ederim. Sağ olun.